Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Baxaq görək, ölkəmizdə və dünyada hansı maraqlı, vacib və faydalı səhiyyə xəbərləri baş verib. Həyatınız təhlükədə olsa sizi kim xilas edər? Ümumiyyətlə, ağlınızda elə bir insan varmı? Varsa, onu sosial şəbəkələrdən bizi izləyirsinizsə, mütləq adını taq eləyin. Baxaq görək, sizin qəhrəmanınız kimdir? Amma mən bu xəbəri izləyəndə ağlıma gələn birinci o oldu ki, görəsən, insanlarda xeyrxahlıq, özünü təhlükəyə atacaq qədər faydalı olmaq hissi nədən yaranır? Rusiyada bir azərbaycanlı 20 nəfərin həyatını xilas edib. Həm də bu xilas etmə onun öz həyatını təhlükə altına alıb. Baxaq görək, bu azərbaycanlı qəhrəman kimdir və onun bu şücayəti nəticəsində qonşular, orada həyatını xilas etdiyi adamlar onu necə mükafatlandırıblar? Azərbaycan vətəndaşı Novosibirskdə 20 nəfərin həyatını xilas edib, partlayan magistral istilik borularından axan su ilə qaynar qazana dönən küçədən adlaya bilməyən uşaqları, qadınları Rıza Rızayev adlı soydaşımız taxta paletlərdən düzəltdiyi körpü vasitəsilə təhlükəsiz sahəyə keçirib. Novosibirsk sakinləri qəza zamanı uşaqları xilas edən azərbaycanlı yük maşını sürücüsünün bu qəhrəmanlığını mükafatlandırmaq üçün 7 ayda övladlarını görməyən ailə başçısına vətənə getmək üçün təyyarə bileti alıblar. Küçə sakinləri bir neçə saat ərzində 71 min rubl, yəni 1365 manat pul toplayıb. Sakinlərin bu davranışına Rıza Rızayev duyğulanaraq insanlara kömək etmək lazım idi, mən də bunu elədim. Əvəzində nəsə qarşılıq, hədiyə gözləmirdim. Sevincdən gözlərim yaşardı, deyə təşəkkür edib. İndi Rıza Rızayev 7 aydan sonra Azərbaycanda yaşayan ailəsini görə biləcək. Dünyada qızılcaya yolxan insanların say artımı nə ilə bağlıdır? Ümumdünya Səhiyyə Təşkilatı məhz bununla bağlı açıqlama verib. Açıqlamada sadəcə bu səbəblərdən ziyadə nə qədər insanın yalnızca Avropada yoluxduğu haqqında da məlumat paylaşılıb. İzləyək sujetimizdə görək, Ümumdünya Səhiyyə Təşkilatının rəsmiləri qızılcanın bu qədər böyük şəkildə vüsət almağını nə ilə əlaqələndirirlər? Avropada qızılcaya yoluxma halları kəskin artıb və artıq tamamilə aradan qaldırılmış hesab edilən bir sıra ölkələr qeydə alınıb. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının hesabatında deyilir. Bildirilir ki, 2023-cü ildə Avropa regionunda 30 mindən çox qızılcaya yoluxma hadisəsi qeydə alınıb. Dünya Təşkilatının ekspertləri bunun səbəbini COVID-19 pandemiyası ilə əlaqəli 2020-2022-ci illərdə baş vermiş peyvənd boşluqları ilə izah edir. Buna görə də Ümumdünya Səhiyyə Təşkilatı Avropa ölkələrini qızılcaya qarşı immunizasiya kampaniyaları keçirməyə çağırır. Yeri gəlmişkən, Azərbaycan Dövlət Statistika Komitəsinin məlumatına görə 2023-cü ilin yanvar-noyabr aylarında 1493 nəfər bu xəstəliyə yoluxub. 2022-ci ildə isə bu göstərici bir nəfər idi. Qeyd edək ki, qızılca xəstəliyinin simptomları səpki, qızdırma, öskürək, bəzən də sətəlcəm olur. Gözəllik qurban tələb edir deyirlər, amma gözəllik ölüm də tələb edirmi? Yəni, gözəl görünmək üçün həyatınızı riskə atarsınızmı? Böyük Britaniyada ombanı böyütmək, yəni Braziliya poposu etmək qanunla qadağandır, çünki ən riskli əməliyyatlardan biri sayılır. Və ona görə də Britaniya vətəndaşları bu əməliyyatı icra eləmək üçün Türkiyəyə gəlirlər. Nəticədə həyatlarını itirirlər. Detallara baxaq. Kosmetik turizm üçün Türkiyəyə gedən Britaniya vətəndaşları arasında ölüm halları artıb. Bununla əlaqədar İngiltərə hökuməti sağlamlıq və kosmetik turizmlə bağlı qaydaları Türkiyə səlahiyyətləri ilə müzakirə edəcəklərini açıqlayıb. 31 yaşlı Melis Kerr 2019-cu ildə İstanbuldakı Medicana Kadıköy xəstəxanasında Braziliya sayağı omba qaldırma əməliyyatı zamanı vəfat edib. İngiltərədə açılan istintaqa cəlb olunan səhiyyə nümayəndəsi Coroner kosmetik turizm həkimlərinin pasientlərə kifayət qədər məlumat vermədiyini deyib. İngiltərədə aparılan araşdırma zamanı əməliyyatda Kerin ağciyərlərinə laxta getdiyi və nəticədə həyatını itirdiyi məlum olub. İstintaq göstərib ki, Braziliya sayağı omba qaldırma əməliyyatı ən riskli olanlardandır. Təhlükəli olduğu üçün bu əməliyyat Böyük Britaniyada qadağandır. Araşdırmalara əsasən müəyyən edilib ki, arıqlamaq məqsədi ilə əməliyyat üçün Türkiyəyə gedən 7 Britaniyalı da həyatını itirib. Bu əməliyyatın ölüm riski digər kosmetik prosedurlara nisbətən isə azı 10 dəfə yüksəkdir. Şəhər
Şəkər xəstələrinə xoş xəbərim var. İnsulin daimi iğnəni öz bədəninizə sancmaq sizdə diskomfort yaradırsa və artıq bundan necə qurtula bilərəm deyirsinizsə, bu xəbər məhz sizin üçündür. Alimlər artıq insulini iğnə formasında deyil, həb formasında, yəni tablet formasında istehsal etmək üçün təcrübələri yekunlaşdırırlar. Detalları izləyək. Norveç və Avstraliyanın iki universitetinin birgə araşdırması insulin iğnələrini tarixə qovuşdura bilər. Sydney və Norveç Arktika universitetlərinin alimlərinin apardıqları işlər nəticəsində yeməli insulin hazırlanıb. Nature Nanotechnology elmi jurnalında dərc edilən araşdırmaya görə yeməli insulini bədənə kapsul şəklində və ya görünməz nanodaşıyıcılar vasitəsilə şokolad parçasına yerləşdirməklə qəbul etmək olar. Taktikada iştirak edən tədqiqatçılardan biri olan Arktika universitetinin professoru Peter Makkurt qeyd edib ki, insulini bu şəkildə qəbul etmək daha yaxşıdır. Çünki maddəni orqanizmin insulinə təcili ehtiyacı olan hissələrinə daha tez çatdırmaq mümkündür. Şprislə qəbul edilən insulin bütün bədənə yayılır və arzuolunmaz əks təsirlərə səbəb ola bilər. Bugün bir çox dərmanlar ağızdan qəbul edilsə də, şəkərli diabet xəstələri indiyədək bədənlərinə insulin vurmaq məcburiyyətində qalır. Nanodaşıyıcılara orqanizmə qəbul edilən insulinin mədədə parçalanması və buna görə də orqanizmin ehtiyac duyduğu bölgələrə çata bilməməsi olduğunu deyib. Tədqiqat çərçivəsində əldə edilən nəticələr bu problemi aradan qaldırır. Ağızdan qəbul edilə bilən yeni insulinin əvvəlcə qurt, siçan, siçovullar üzərində sınaqdan keçirildiyi, daha sonra babunlarda da sınaq apardığı bildirilib. Tədqiqatçılar deyirlər ki, uğurlu nəticələr alınsa, yeni insulin metodu 2025-ci ildən insanlar üzərində sınaqdan keçiriləcək. Ölkəmizdə də qızılcaya yoluxma halları artmağa davam edir və bunun nəticəsində də səhiyyə rəsmiləri durmadan insanları peyvənd olunmağa çağırır. Bəs baxaq görək, hansı məktəblərdə və bağçalarda bu cür yoluxmaların sayı daha çoxdur? Səhiyyə Nazirliyindən rəsmi açıqlama var, birlikdə izləyək. Ötən ilin son aylarından başlayaraq ölkənin ayrı-ayrı ərazilərində hepatit A virusuna təkdə yoluxma halları qeydə alınıb. 2024-cü ilin yanvar ayında isə Bakı şəhərinin Suraxanı rayonu üzrə hepatit A diaqnozu ilə bir sıra yoluxma hadisələri barədə Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinə məlumatlar daxil olub. Qeydə alınan xəstəlik hadisələrinin Suraxanı rayonunun Əmircan və Bülbülə qəsəbələri üzrə müxtəlif orta məktəb və məktəbə qədər təhsil müəssisələrində baş verdiyi müəyyən edilib. Nəzərə alsaq ki, hepatit A virusu fekal aral yoluxma mexanizmi malikdir və adətən çirkli əllər, çirklənmiş su, eləcə də ümumi gigiyenik qaydaların pozulması ilə yayılır. Mütəşəkkil kollektivlərdə bu və digər yoluxucu xəstəliklərdən qorunmağın ən effektiv yolu gigiyenik qaydalara və əks epidemik rejimə əməl etməkdir. Bununla yanaşı təhsil müəssisələrində vaxtı-vaxtında su kanalizasiya xətlərinin təftişi, mövcud su anbarlarının, ehtiyat su çənlərinin qeydiyyata alınması, hər il yuyulub zərərsizləşdirilməsi də vacib şərtlərdəndir. Ekranda gördüyünüz bu tərəvəzi mən də ilk dəfə izlədim və xəbəri oxuyan kimi düşündüm ki, sizinlə mütləq paylaşmalıyam, çünki faydaları həddindən artıq çoxdur. Diqqətimi çəkən başqa bir məqam oldu ki, əvvəllər bu meyvəni sadəcə varlılar yermiş, kasıbları olmazmış, elə bir kasıblar sağlam ola bilməz. Bəs siz necə, bu meyvəni dadmışsınızmı, daha doğrusu tərəvəsi? Əgər dadmışsınızsa, şərhdə fikirlərinizi yazın, dadlıdırmı, yeməyə dəyərmi? Faydalarına görə dadına dözməyə dəyərmi? Tam əminliklə deyə bilərik ki, bu tərəvəz qara ciyər üçün ən faydalı məhsullardan biridir. Qədim zamanlarda ənginar, zəhərlənmələr, ödəmlər, sinqa vitaminsizlik nəticəsində diş ətində əmələ gələn xəstəliklər, kişilərdə impotensiya zamanı müalicəvi vasitə kimi geniş istifadə olunurdu. Avropada ənginar delikates və əsilzadələrin yeməyi sayılırdı. Bu tərəvəzi yalnız varlılar yeyə bilərdi. Ənginar B qrupu, C, K kimi vitaminlər, kalium, sink, selen, mis, marqans, magnezium, fosfor, kalsium, dəmir kimi minerallar, eyni zamanda karotin, orqanik turşular, qidalı liflərlə zəngindir. Ənginar qara ciyərin fəaliyyətini yaxşılaşdırır, sidik qovucu, iltihab əleyhinə təsirə malikdir. Öd kisəsinin fəaliyyətinə və sağlamlığına olduqca müsbət təsir edən həzm proseslərinə də müsbət təsir edir. Eyni zamanda qara ciyərin hüceyrələrini bərpa etmə gücünə malikdir. Bu tibbdə təsdiq olunmuş faktdır. Məhz bu səbəbdən dünya əczaçılığında bu tərəvəzi, onun yarpaqlarını və köklərini müxtəlif
müxtəlif qara ciyəri bərpa edən təbii dərmanların tərkibinə daxil edirlər. Arıqlamaq istəyən insanlar bu az kalorili tərəvəzi öz qidalanmasında rahat istifadə edə bilər. Antioksidantlarla zəngin olan ənginar orqanizmdə qocalma proseslərini ləngidir, ürək-damar sistemi xəstəliklərinin, xərçəngin qarşısını alır. Belə hesab olunur ki, ənginar şirəsi kişilərin cinsiyyət sistemi üçün də xeyirlidir, potensiyanı artırır. Ənginar həm də kulinariyada geniş istifadə olunur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Eyni zamanda izlədiyiniz xəbərlərə münasibət bildirdiyiniz üçün sizə təşəkkür edirəm. Hər bir şərhinizi diqqətlə oxuyuruq. Var olasınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.